130 min əlbəhər pul vermişdim buna. Dedi, bəs yuxarılara vermək lazımdır. Bir ildən sonra bu mənim yerimi yarısını böldü verdi kiməsə, mənim yerimi niyə yarısını böldü verirsə kiməsə və mən bunun üstünü açmışam. Ramiz Mehdiyev deyib ki, bəs Zahidin yerini böl, yarısını verdi. Mən də biraz istehzalı güldüm ki, necəm Ramiz Mehdiyevlə tanıyım məni. Azərbaycanlı sahibkar Azərbaycan Respublikası Prezidentindən kömək istəyir. Kanal 13 vasitəsilə dövlət başçısına və Respublika hüquq mühafizə orqanlarına müraciət edən sahibkar Zahid Şahzadə qeyd edir ki, Abdüləzimov Cavanşir adlı şəxs Qaradağ rayonu ərazisində yerləşən daş kərxanasında 1 hektara yaxın sahəni 20-25 il müddətinə icarə verəcəyini söz versə də, daha sonra icarə müddətini qısaldıb. Bununla yetinməyən Cavanşir Abdüləzimov Prezidentin Təhlükəsizlik Xidmətinin rəisi Bəylər Əyubovun adından istifadə edərək Zahid Şahzadəyə müqavilə əsasında icarə verdiyi sahəni əlindən alıb. Zərər çəkən Zahid Şahzadənin sözlərinə görə Abdüləzimovun qanunsuz əməllərindən Qaradağ rayon polis idarəsinə, Qaradağ rayon prokurorluğuna şikayət etsə də nəticəsiz qalıb. Kanal 13-ə müraciətimin səbəbi budur ki, mən Abdüləzimov Cavanşirdən, Bəşir oğlu, Qaradağ rayonunda kariyer ərazisi var. 99 ildə dövlətdən icarəyə götürüb, 18-20 hektar ərazidir. Oradan biz belə danışdıq, icarəyə götürəndə mənə də 1 hektar, güya sözdə 1 hektar, amma bizim müqavilədə 0,60 sotdur, ərazi verdi. Biz danışdıq 2008-ci ilin aprel ayının 8-də, danışanda ki, bəs mənə də müqaviləni hamıya verdiyi kimi 25-30 illik verəcək. Mənə müqaviləni hətta bir il süründürdü 2009-cu ilin, təxminən yanvar-fevral ayına qədər. Bir ildən sonra müqaviləni verdi, bir ilə qədər də mən xərc çəkirim. Yer yanı orada örüş kimidir, üzərinə xərc çəkmək üçün texnikal arzatlar yerləşdirirsən, kombayn, palasovka, kran, kontraktor və s. Texnikalar yerləşdirirsən, üstünü açmaq üçün, yəni hazır məhsul çıxartmaq üçün də belə. Deməli, bir il bu mənim müqaviləmi gecikdirdi, vermədi, günü-günə sata-sata. Bir ildən sonra mənim müqaviləni 2 illik verdi. Yəni 2010-cu ilin sonuna qədər. 2010-cu ilin sonun hələ bir il qalmış, yəni 2010-cu ilin yanvar ayında məndən sahəni aldı və 2009-cu ilin əvvəlində, yəni 2008-ci ilə verilmişdi, 2009-cu ilin əvvəlində bir il keçmişdi, yerin mən yarısının üstünü açmışdım, yarısını götürdüb, böldü, verdi başqasına. Bu əvvəlcədən də mənə yeri verəndə, biz razılaşanda 130 min əlbəhər pul vermişdim buna. Dedi, bəs yuxarılara vermək lazımdır, hansı yuxarılara mən bilməyəm. Belə, deməli, bir ildən sonra bu mənim yerimi yarısını böldü, verdi kiməsə, mən bununla biraz mübahisəli fason söhbət elədim, bəs mənim yerimi niyə yarısını böyle verirsək kiməsə və mən bunun üstünü açmışam, skriş eləmişam, Rusunda skrivat deyə üstünü açmışam. Dedi, bəs Ramiz Mehdiyev, Prezident Aparatının Administrasiyasının rəisi, rəhbəri, keçmiş rəhbəri, Ramiz Mehdiyev deyib ki, bəs Zahidin yerini böl, yarısını verir. Mən də biraz istehzalı güldüm ki, necəm Ramiz Mehdiyevlə tanıyım məni? Dedi, yoxsan baxma da, kariyerdə bütün kariyer müdürlərini, SASKA müdürlərini yuxarılarda hər kəs tanıyırlar. Və bizim mübahisəmiz elə belə də qaldı. O gündən bizim aramıza soyuq müharibə düşdü. Mənim yerimi yarısını bölüb kiməsə biz Zöhrab adında adama verəndən sonra. Mən bir il yenə də davam elədim, işlədim. Bir ilə 2010-cu ilin əvvəlində bu mənim yerimin ümumisini bir gün mənə çağır ki, bəs sənin yeri və mən məcburam. Sənin yeri kiməsə verməyə, polkovnik deyilən bir şəxsə verməyə. Dedim, bu nə deyən şeydir? Axı mən oraya milyondan yuxarı xərc çəkmişəm, hər 3 ayda, 4 ayda, 5 ayda bir məndən 100 min bir alıb güya icra başçısına verir, Qaradağ rayon icra başçısına. Bir dəfə 70 min aldı, güya yuxarıda kiməsə verir. Hər 3 aydan bir, 2 aydan bir məndən 4 min, 5 min, 3 min güya vergi ödəyir mənim uçaskam üçün, mənim yerim üçün, vergi üçün məndən pal alıydı. Hər 6 aydan bir güya Gülbaxda bu ana işıq linası çəkdirir, 3000, 3000 belə məndən pal aldı. Belə oxşu, mən də bankilərə girə-girə, mən biləyim ki, burada böyük qazanc var. Bankilərdən pul götürə-götürə və eyni zamanda mənim 8-9 dənə kamazım var idi. Gülbaxdan gecə-gündüz şoförlərlə daş-daşıya, şəhərdə daş çəklərinə boşaldaraq pul qazanıydı. Bütün vəsaitimi Abdüləzimov Cavanşirə verdiyim 10 min icarədən əlavə, ayda 35-40 min mən xərc çəkirdim. Sonunda 2010-cu ilin yanvar ayının 17-sində
bu mənim ustasqam dedi ki, bəs prezident aparatının, prezidentin xüsusi axranan rəisi Bəylər Eyyubov tapışırıb ki, bəs sənin yeri mən polkovnik adında birinə verməliyəm. O mütləq tapışır, mən onun sözündən çıxa bilmərəm. Mən də xahiş edəyəm cənab prezidentdən, dönə-dönə xahiş edəyəm, mənə kömək eləsin. Mən buradan Daxili İşlər Nazirliyinə, Vilayət Eyvazova müraciət edəyəm. Mən buradan Respublika Prokuroru Kamran Əliyevə müraciət edəyəm, çox xahiş edəyəm. Yəni, mən çox xahiş edəyəm, bu işə ətraflı baxsınlar. Mən Cavanşir bu günə qədər iflic vəziyyətinə salıb, banklarda sürünəyəm mən. Özümə sahibkaram, vergi ödəyicisiyəm. Yəni, Cavanşir məni çox, yəni, necə deyim, 10 illik kariyeramı, həyatımı məhv eləyib, məni pis vəziyyətlərə salıb, mən heç cürə bir irəli gedə bilməyən bir sözlə cənab prezidentdən və Daxili İşlər Nazirliyindən və Respublika Prokurorluğundan xahiş eləyib mənə kömək eləsinlər.